Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının, Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun nümayəndə heyəti işğaldan azad olunan Ağdam rayonundan sonra Füzuli rayonuna da səfər edib. Əvvəlcə Şuşa yolunun tikinti işləri ilə tanış olan nümayəndə heyəti daha sonra Füzuli şəhərinə gedərək ermənilərin 28 il talan edib viran qoyduğu şəhərin qalıqları ilə tanış olublar. Çox gözəl yerdir. Burada Qarabağ bağı olub. Amma tamamilə dağıdılıb. İndi buranı bərpa etmək lazımdır. İnanıram ki, Azərbaycan əvvəlki çiçəklənən Füzulini qaytaracaq. Ötən ilin noyabrında Türk Dilli Dövlətlərin Ticarət və Sənaye Palatalarının nümayəndələri Bakıya gəlmişdilər. Keçirilən biznes forumda azad olunmuş ərazilərin bərpasında görüləcək işlər müzakirə olunmuşdu. Biz Türk Dilli Dövlətlərin Böyük İnvestisiya Fondu yaradacaq. Və inanıram ki, bu fond da Qarabağa sərmayələr yatıracaq. Mən əminəm ki, şübhə etmirəm ki, Azərbaycan bu gözəl diyarı, eyni zamanda Şuşanı, Ağdamı, Zəngilanı, Kəlbəcəri, Laçını, digər gözəl yerlərimizi hamısını yenidən bərpa edəcək. Və burada yenidən muğam səsləri eşidiləcək, burada yenidən sənətkarlarımız öz sənət əsərlərini yaradacaq və tarix yenidən dirçələcək, yenidən bura qayıdacaq. Türksoy'un başkatibi Hüseyin Kaseynov ve Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurasının başkatibi Bağdat Amreyev, Türk xalqlarının ortaq mədəni irsi sayılan Kənan Çarboğanın müəllifi olduğu Qurqudnamə kitabını Türk Mədəniyyəti və İrsi Fondunun rəhbəri Günay Əfəndiyevaya verib. Səfərləri çərçivəsində qonaqlar ermənilərin tamamilə dağıtdıqları Füzuli şəhər məscidində də olublar. Məscidin qalıqlarını görən qonaqlar bu hadisəni İslam düşmənçiliyi adlandırıb. Xatırladaq ki, nümayəndə heyəti Füzulidən əvvəl Ağdam rayonuna səfər etmişdi.